Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Maştağı qəsəbəsində 2 sot yarım torpaq sahəsində kubcalı 4 otaq həyət evi satılır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid var. Qiyməti 105 min manat. Nümunə üçün də bir dənə ağacı da var həyətdə. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Bura evin dəhlizi polu laminatdır. Qeyd etdiyim kimi tam hazır şəkildə təhvil veriləcək. Sağ tərəfdə qonaq otağı, pəncərəsi həyətə baxır. Bir otaq, ikinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə. Sol tərəfdə isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Qiymət 105 min manat. Real alıcıya endirim mümkündür.